Şəmkirdə bazar yandı. 8 mağaza məhv oldu. Manisada yol qəzası baş verdi. Ölən və yaralananlar var. Ermənistandan növbəti ekoloji terror. Amulda qızıl yatağında istismarın dayandırılması tələb edilir. Dünyanın ən böyük layneri ilk səyahətinə başladı. Hər vaxtınız xeyir olsun. ETV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Aydan Şxəliyevadır. Şəmkir şəhəri 20 Yanvar küçəsində yerləşən bazarda yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunublar. Alov söndürülüb. Yanğın nəticəsində ümumi sahəsi 2340 kvadrat metr olan bazar ərazisində bir-birinə bitişik, sahəsi 130 kvadrat metrə çatan müxtəlif təyinatlı 8 mağazanın yanar konstruksiyaları yanıb. Gördük ki, nəsə yanğın iyi gəldi, biz də çölə çıxdıq. Çölə çıxanda gördük, bu yüzdən alışdı. O yüzdən alışan kimi səhər girdik. Səhər girən kimi gördük, yücə alı, yücə oradan səhər vurdu. Səhər vuran kimi də çıxdıq çölə. Daha güzel. Nədən yanıb? İlkin ehtimal nədir? Nədir? Bilmirik, indi nədən yandı, nə tər oldu, onu bilmirik. Çox yanıbdır mağazada? Yandı da nə, mağazada nə qalıb ki? Sabirabadda narkotik vasitələrin dövriyyəsinə və qanunsuz odlu silah saxlayanlara qarşı əməliyyatlar keçirilib. Əməliyyat zamanı rayon sakini saxlanılıb. Onun üzərindən 50 qrama yaxın marixuana, yaşadığı evdən isə bir avtomat, bir avtomat darağı və 11 patron aşkarlanaraq götürülüb. İlin əvvəlindən bugünədək ümumilikdə 15 nəfər saxlanılıb. Onlardan ümumi çəkisi 5 kilograma yaxın müxtəlif növ narkotik vasitə, heroin, metamfetamin və marixuana aşkarlanıb. Müvafiq dövr ərzində rayon ərazisində 6 oğurluq faktını törətməkdə şübhəli bilinən 3 nəfər də müəyyən edilərək istintaqa cəlb olunub. Bundan əlavə qanunsuz saxlanılan odlu silahların aşkarlanması və könüllü təhvil verilməsi istiqamətində aparılan profilaktiki tədbirlər nəticəsində biri hivli olmaqla 55 odlu silah da təhvil götürülüb. Əvvəllər narkotik üstündə məhkum olmuşdum. Ev dustaqlığım var idi. Yayda da balıq tutmağa gelmişdi, 2 il qırağa. Orada salapan müşoğun içində aşkarlarını tapdım oradan silah. Bir bükündə marihuana. Tapdım, gətirdim evə, saxlayırdım evdə. Polislər şübhəli şəxs kimi saxladılar. Evə baxış kəsirdilər, aşkarladılar. Bir avtomat idi, mağazin idi, 11 dənə də gülləsi. Bir də ki, marixuana aşkarlandı. Qaz sobalarının insanların həyatına son qoyması təəssüflər olsun ki, adi hala çevrilib. Buna görə də artıq həyəcan təbili çalmağın vaxtıdır. Dəm qazından xilas olmaq üçün nə etməliyik? Daha bir canın dəm qazına qurban getməməsi üçün hansı tədbirlər görülməlidir? Səbinə Şükürova araşdırıb. Son bir ayda dəm qazından ölüm hallarının sayı artıb. Araşdırmalar nəticəsində müəyyən olub ki, dəm qazından boğulma hallarının əksəriyyəti məhz İran sobalarının payını düşür. Bəs həmin cihazlar ölümə səbəb olacaq qədər təhlükəlidirmi? Satıcılar deyir ki, yox. Onun heç bir təhlükəsi yoxdur. O qaz söndü, avtomatik klapan bağlayır, özü sönür. Adi ustadır, qoşur, bir dənə qaz turbasını qoşurlar, bir də çölə çıxan yerini qoşurlar ki, yaxşı, bəs birdən kimsə səhv qoşsa, partlamaya olan ehtimalı var? Heç bir, heç bir ehtimal yoxdur. Bunun hansı təhlükəsi var ev üçün? Yox. Bəlkə bir klapanı filan ata bilər, nəsə? Klapanı, üzü ləğv eləməsə, klapanı hamısı atır üzü. Üzləri ləğv eləməsə, hamısı klapanı atır. Sən demə sertifikatlaşdırılmış İran sobasını almaq kifayət etmir. Onu düzgün quraşdırmaq və quraşdırıldıqdan sonra müdaxilələr etməmək də əsas təhlükəsizlik qaydalarından biridir. Onu alıcılar alırlar. Şəbəkədə verilən qazın təzyiqi onu qanı eləmir. Naşıq ustalar çağırıb onu saplı deyirlər qazla çıxan yeri. Onu bizlə deşirlər, yekəldirlər. Onun iş prinsipi pozulur. Heç olmasa ildə 2 dəfə tüsü bacaları təmizlənsin. Qızdırıcı cihazlarda mövsüm qabağı, o biri su qızdırıcılarda kvartalda 1 dəfə.
təmizlənməlidir. Zəhərlənmənin ilk əlamətləri baş gicəllənmə, ürək bulanma, qusma və qan təzyiqinin oynamasıdır. Bu halda nə etmək lazımdır? Çıxartmaq lazımdır təmiz havaya. Ondan sonra üst başını örtmək lazımdır. Ona görə ki, bədənin hərarəti düşməyə meyillidir. Və huşu üstündədirsə, ona isti içki vermək lazımdır. Xəstənin huşu üstündə yoxdursa, onu tez bir vaxtda təmiz havaya çıxartmaq lazımdır. Və vaxt itirmədən təcili yardıma zəng etmək lazımdır ki, o tez bir vaxtda onu toksikologiya mərkəzinə çatdırsın. Beləliklə, zəhərlənənlər siyahısına adınızın əlavə olunmasını istəmirsinizsə, təhlükəsizlik qaydalarına riayət edin və çalışın qapalı məkanı tez-tez havalandırın. Magistraturaya sənəd qəbulu davam edir. Qəbul imtihanında iştirak etmək üçün bakalavrların ərizələrinin qəbulu internet vasitəsilə aparılır. Ərizələrin qəbulu yanvarın 29-u saat 23:59-a dək davam edəcək. Magistraturaya qəbul imtihanı Dövlət İmtihan Mərkəzi tərəfindən mərkəzləşdirilmiş qaydada bakalavrların ümumi intellekt səviyyəsinin informatika və xarici dil biliklərinin qiymətləndirilməsi üzrə keçirilir. İmtihanın fevralın 11-də keçirilməsi nəzərdə tutulur. İTV Xəbərə baxırsınız. Növbədən kənar prezident seçkilərində ölkənin bütün ərazisində müşahidə aparılmasına dair ərizələrin Mərkəzi Seçki Komissiyasına təqdim edilməsi müddəti bugün başa çatıb. Aktiv seçki hüququna malik ölkə vətəndaşları, habelə beynəlxalq müşahidəçilər seçkinin təyin edildiyi gündən səsvermənin keçiriləcəyi günə 10 gün qalana dək ölkənin bütün ərazisində müşahidə aparılmasına dair ərizələrini Mərkəzi Seçki Komissiyasına təqdim etməli idilər. Növbədən kənar prezident seçkilərində bu müddət 2024-cü il yanvarın 28-nə dək olan dövrü əhatə eləyib. 32 il öncə Viktor Seryoginin komandiri olduğu vertolyot erməni yaraqlıları tərəfindən dəfələrlə atəşə tutulduğundan zədələnir. Lakin bu, Viktoru qorxutmur. Heyətlə birgə müharibə zonasına uçuşlar edərək əhalinin təhlükəli zonadan çıxarılmasında xüsusi fədakarlıq göstərir. Onun sayəsində yüzlərlə insan erməni vandalizmindən xilas olaraq sağ qalıb. O, son nəfəsinə dək ermənilərin əhatəsində olan vətəndaşlarımızın xilası ilə məşğul oldu. Ta ki, erməni terrorçuları vertolyotu vurana qədər. Viktor Seryoginin qızı Oksana Beristovska əməkdaşlarımızla birlikdə Şuşada Viktor Seryoginin vertolyotunun vurulduğu ərazidə olub. Sürəti təqdim edirik. Yıl 28 yanvar. Kadrda Ağdamdan Şuşaya uçan Mi-8 mülki vertolyot erməni terrorçuları tərəfindən Xankəndi istiqamətindən qumbara atanla vurulur. Terror hadisəsi Şuşanın Xəlfəli kəndi yaxınlığında baş verir. Ekipaj komandiri Viktor Seryogin alova bürünmüş vertolyotu kənara yönləndirərək yaxınlıqdakı yaşayış məntəqələrində insan etkisinin qarşısını alır. Lakin nəticədə əksəriyyəti qadın və uşaqlar olmaqla 41 sərnişin və 3 ekipaj üzvü, ümumilikdə 44 nəfər həlak olur. 28 yanvar 1992-ci ildə Viktor son uçuşunu yerinə yetirir. Bugün faciədən 32 il ötsə də pilotun qızı onun yoxluğuna hələ də inanmaq istəmir. Ən böyük arzusu Şuşaya gəlib atasının sonuncu nəfəs aldığı yerlə tanış olmaq idi. Elə bu arzu ilə yola çıxdıq. Budur nəfəs. Vuzduq. Atamın içinə çəkdiyi hava. Mənim yeridiyim bu torpaqda atamın qanı var. Burada hər şey, hər qarış torpaq, hər an, hamısı mənim atamdır. Bu bir sınaq idi bizim üçün, xalq üçün, vətən üçün. Bunu yaşamayan başa düşməz. Mən bura gələndə çox narahat idim. Atamın vəfatını yenidən burada hiss edərək yaşaya biləcəmmi? Bu acıyı yenidən dözə biləcəmmi? Şuşanı gəzdikcə göz yaşlarına hakim ola bilmir. Bu torpağı ilk dəfə görsə də deyir, buranın doğmalığı başqadır. Gəzə-gəzə gəlirik müharibə zamanı zərər çəkən heykəllərin yanına. Güllə izlərini görmək nəinki bu üç heykələ olan münasibət,
ümumiyyətlə düşmənin mədəniyyət və insanlığa olan məkirli hissinin bariz nümunəsidir. Mən Azərbaycanda olmuşam, Azərbaycanda böyümüşəm. Ailəmizin başına gələn faciəni unutmuram. Çünki babam burada, Şuşada, Şuşanın yaxınlığında vəfat edib. Heç vaxt düşünə bilməzdim ki, nə vaxtsa azad Şuşanı ziyarət edə biləcəm. Bu azad diyarda olacam. İndi isə bu qələbədən inanılmaz bir azadlıq hissi duyuram. Bu qələbə hər yerdə hiss olunur. Çox az vaxt keçib, amma qələbə şəhərə yeni həyat, yeni tikinti, yeni nəfəs gətirir. Nəhayət, üst oturuq hadisənin baş verdiyi elə yol boyu kədəri və niskili də özü ilə gətirən ərazinin yaxınlığına. Əlləri titrəyərək hadisə yerinə güllər atmaqda təsəlli tapıraq sana xanım. Dumanlı dağlar tək Viktor Siryoginin yox, vətən uğrunda canından keçənlərin xatirəsini özündə qoruyub saxlayır. Viktor Siryogin ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Azərbaycanın hərbi aviasiyasının yaradılmasında onun böyük xidmətləri olub. İşlədiyi müddət ərzində əmək veteranı medalına və ən yaxşı təyyarəçi adına layiq görülüb. Bakıda Şəhidlər Xiyabanında dəfn edilib. Şuşanın yeri yalnız bizim üçün yox. Azərbaycanı özünə vətən bilənlərin hər biri üçün bir ayrıdır. Nə birinci, nə də ikinci Qarabağ müharibəsi din, dil, fərqli mədəniyyət tanımadı. Azərbaycanlı olsun ya da olmasın. Vətən uğrunda döyüşən bütün şəhidlərin ruhu bugün şaddır. Rəhilə Rafiq qızı Zaura Qamir, İTV Xəbər, Şuşa. Müharibə bitsə də ekoloji terror davam edir. Ermənistan bu dəfə Amuldağ qızıl yatağı vasitəsilə zərər vurmağa çalışır. Ancaq bu dəfə sözü gedən ölkənin bir sıra təşkilatları da bu düşüncədədir. Dünyanın bir çox ölkəsinin ətraf mühit problemlərinin həllinə çalışdığı bir vaxtda Ermənistanın bu cür addımlar atması təəccüb doğurmur. Oxçu çay arazdəyən indi də Amuldağ. Söhbət Azərbaycana qarşı ekoloji terror mənbəyi kimi istifadə edilən növbəti bir adımdan gedir. Belə ki, Azərbaycanlı ekologlar Amuldağ qızıl yatağında ətraf mühitə ziyan vuran dağ mədən sənayesi işlərinin dayandırılmasını tələb edir. Bu dəfə Ermənistan Vətəndaş Cəmiyyəti təşkilatları da həmfikirdir. Amuldağ dağ mədən sənayesinin qızıl yataqlarının istismarı zamanı ayrılan metal tərkibli, ağır metal tərkibli tullantılar Bərküşad çayı vasitəsilə Həkərə çayına, oradan da Azərbaycandan Araz çayına axıdılır ki, bu Azərbaycanın ətraf mühitinə, su hövzələrinin çirklənməsinə, ümumiyyətlə biomüxtəlifliyin və insanların həyatında, sağlamlığında ciddi xəstəliklər yarada bilən problemlərə səbəb olur. Bundan başqa da Arpa çay və Bazar çay vasitəsilə Naxçıvandan Araz çayına tökülür, həmin su hövzələri Araz çayından da yenə Xəzərə tökülür. Bu isə ekoloji problemin miqyasını bir qədər də genişləndirir. Yəni, tullantıların Araz çayı vasitəsindən Xəzərə axması təkcə Azərbaycanı deyil, digər Xəzəryanı ölkələrdə təhlükə altında qoyur və birbaşa dəniz canlılarının məhvinə səbəb olur. Eyni zamanda Amuldağ təbii mineral su yatağı olan isti suya 13 kilometr məsafədə yerləşdiyindən mineral bulaqlara zərər vurur. Biz qeyri-hökumət təşkilatları, Environmental Protection First koalisiyasının üzvləri və bizim beynəlxalq aləmdən olan həmkarlarımızla bərabər həmin qızıl yataqlarında Ermənistan hökumətindən tələb edirik. Həmin qızıl yataqlarında bizə monitorinqlər aparılmasına icazə verməlidirlər. Çıxış yolu yoxdur, çünki bunun artıq ətraf mühitin çirklənməsi, su hövzələrinin çirklənməsi böhran vəziyyətindədir. Qeyd edək ki, qızıl yatağını Lidiyan Armeniya şirkəti istismar edir. Yerli vətəndaş cəmiyyəti təşkilatlarının bu mövzuda çağırışlarını beynəlxalq təşkilatlarda dəstəkləyib. Nərmin Kərim Atababa Vəliyev, İTV Xəbər. Türkiyənin Manisa şəhərində bir neçə nəqliyyat vasitəsinin iştirakı ilə ağır qəza baş verib, nəticədə azı 2 nəfər həyatını itirib, 3 nəfər isə yaralanıb. İlkin məlumata görə avtobusla avtomobil toqquşub, daha sonra isə arxadan gələn 2 nəqliyyat vasitəsi də avtobusa çırpılıb. Hadisənin səbəbi araşdırılır. 1500 miqrant Meksikanın Tapaçula şəhərindən Amerika Birləşmiş Ştatlarının sərhədinə doğru hərəkət etməyə başlayıb. Onların əksəriyyəti Cənubi və Mərkəzi Amerika ölkələrindəndir. Meksika polisi miqrantların təhlükəsizliyini təmin etmək məqsədi ilə onları daim nəzarətdə saxlayır. Tibb işçiləri isə susuzluq, istilik və digər problemlərdən əziyyət çəkənlərə yardım göstərir.
Finlandiyada prezident seçkisi keçirilir. Ölkənin 13-cü dövlət başçısı olmaq üçün həm siyasi partiyalar, həm də seçici hərəkatları tərəfindən irəli sürülən ümumilikdə 9 namizəd mübarizə aparır. Ölkədə təxminən 4 milyondan çox insanın səs vermə hüququ var. Seçki məntəqələri Bakı vaxtı ilə saat 22:00-a qədər açıq olacaq. Nəticələr günün sonuna kimi açıqlanacaq. Namizədlərdən heç biri 50%-dən çox səs toplaya bilməsə, ən yüksək nəticə göstərən iki namizəd fevralın 11-də baş tutacaq ikinci tura keçəcək. Qeyd edək ki, Finlandiyada prezident 6 il müddətinə seçilir. Pekində sürücüsüz polis patrul avtomobillərinin sınaqları keçirilir. Uzaqdan idarə olunan avtomobillər müəyyən edilmiş marşrut üzrə hərəkət edərək görüntüləri real vaxt rejimində polis bölməsinə ötürür. Bu, polisə çağırışlara dərhal reaksiya verməyə imkan verir. Sürücüsüz polis patrul avtomobilləri oda davamlı geyim, yanğın söndürən və ilk yardım dəstəyi ilə təchiz edilib. Dünyanın ən böyük kruiz gəmisi ingiliscədən tərcümədə Dənizlər İkonası adlı layner ilk səyahətinə çıxıb. Miami şəhər limanını tərk eləyən laynerin səyahəti 7 gün davam eləyəcək. Amerika Birləşmiş Ştatlarının şirkətlərindən birinə məxsus nəhəng gəmidə 7 hovuz, buz meydançası, teatr və 40-dan çox restoran var. Uzunluğu 365 metrə çatan layner 20 göyərtədən ibarətdir. Gəmi göyərtəsinə ümumilikdə təxminən 10 min nəfəri qəbul edə bilər. Çexiyada qış sonu festivalı baş tutub. Şənlikdən rəngarəng görüntüləri şərhsiz təqdim edirik. Bu saata çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Sağ olun, salamat qalın.